10 yaşlı Nərminin qətli ilə bağlı sirr pərdəsi hələ ki qalmaqda davam edir. Ekstrasiz Zirəddin Rızayev iddia edir ki, bu cinayətin açılması üçün polislər ona kömək üçün müraciət ediblər, ancaq Zirəddinə istintaqla bağlı məlumatlar verməyiblər. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov isə Zirəddinin bu iddiasını rədd edib, deyib ki, polis Zirəddindən bu cinayətin açılması üçün kömək istəməyib.